sevdir Azerbaycan'a. Aziz bayramımız mübarek olsun, mübarek olsun, mübarek olsun. Novruz bayramımız. Ne vaxtsa papaq atmışsınız? Mən məsələn, papaq yox idi, belə bir torba var idi, attım, getdim gizlədim. Evin yerisi çıxıb torba tutup, belə əlindir, yarım metre belədir, yarım metre eyni var. Deyir, adam bu nədir? Bu deyirsən yeməyini illi yaparmaq istəyir. Mən də aşağıdan deyirəm ki, əmi, ay əmi, heç olmasa yarısına kimi doldurur da. Deyir, yox. Valla eləyəməyəcəm, hələ gələn olacaq. Dedim, yox, mən aşağıda gələcəm, heç yerindən qoymayacaq, sizi gəlsinlər. Acif müəllimin həyat yoldaşı olmaq çətindir, yoxsa asan? Biraz çətindir. Çox vaxt çəkilişlər də olur.